Davam edirik. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi vaxtilə məcburi köçkünlər üçün tikilmiş, hazırda təyinatı isə dəyişdirilmiş 2, 3, 4 otaqlı mənzilləri satışa çıxarıb. Bu mənzillərin satışından əldə edilən vəsait hesabına isə ölkənin ayrı-ayrı ərazilərində müharibə veteranları və şəhid ailələri üçün mənzillər inşa ediləcək. Vaxtilə məcburi köçkünlər üçün tikilmiş olsa da, hazırda təyinatı dəyişdirilmiş 2, 3, 4 otaqlı tam təmirli mənzillər satışa çıxarılıb. Bu mənzillərin qiyməti bazar qiymətlərindən xeyli aşağı olacaq. Satışına 23 yanvar 2023-cü ildə start veriləcək mənzillərin satışı Bakının Kürdəxanı, Ramana və Ümid qəsəbələrində, Abşeron və Samux rayonlarındakı binalarda nəzərdə tutulub. Mənzillərin qiymətinə gəlincə isə 3 otaqlılarda qiymət 57-62 min, 4 otaqlılarda isə 68-72 min manat arasında dəyişir. Digər qəsəbə və rayonlardakı qiymətlər isə əraziyə görə dəyişir. Mənzillərin qiyməti müstəqil qiymətləndirici tərəfindən qanunvericiliyə uyğun olaraq hazırlanmışdır. Satış başlandıqdan sonra mənzili seçən ilk şəxs ona sahib olma hüququ əldə edəcəkdir. Mənzil almaq istəyənlər şəxsi hesabına daxil olmaq və mənzilləri bron etmək üçün asan loginin autentifikasiya vasitələrindən birinə mütləq sahib olmalıdırlar. Mənzil almaq istəyən şəxs də 10 gün müddətində mənzilin dəyərini tam ödəyən ödəməklə notarial qaydada alqı-satqı müqaviləsi bağlanacaqdır. Yaşayış kompleksindəki binaların hamısına kombi istilik sistemdə quraşdırılıb. Geniş və yaşıl həyət, yerüstü parking və məktəb bağça kimi yaşayışı rahatlaşdıran şərait də mövcuddur. Bəs keçmiş məcburi köçkünlər üçün nəzərdə tutulan bu binalardan mənzillərin satışa çıxarılması əmlak bazarına öz təsirini necə göstərəcək? Təqdim olunan mənzillərin ümumi kvadratına və satış qiymətlərini nəzər salsaq, qiymətlər hər bir vətəndaşın artıq əl satandır. Digər tərəfdən həmin mənzillərin həmsinin ipoteka krediti ilə belə satılması artıq əmlak bazarında astronomatlı ailələrin də belə ev mənzili sahibi ola biləcəklərinə bir əsas verir. O baxımdan düşünürəm ki, həmin mənzillərin satışa çıxması əmlak bazarında ucuz qiymətə mənzil axtaran vətəndaşlar üçün mənzil problemlərinin həllinə yol aça bilər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi həmin binaları qiymətləndirərək satışa çıxarıb. Mənzillərin satışı 2023-cü ilin iyulun 1-nə dək davam edəcək. Satış Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən hazırlanmış onlayn portal vasitəsilə həyata keçiriləcək. Aytən Şükürova, Ceyhun Hüseynli, İTV Xəbər.